Qüdrət. Ay Qüdrət. Bu nə vaxta kimi davam eləyəcək, hə? Sən başa düşmürsən ki, sən nə edirsən? Ay başıma dönüm. İndiyə qədər mən sənin üstündə bir dəfə də olsun arvad saçı tapmamışam. Ay sən köynənin üstündə bir pomada izi olmuyor be. Bir üstündən arvad toxsunun isi gəlməyib. Xalqın kişilərinə bax da. Mən də istəyirəm ki, arvadlarla görüşəndə dilxor olum, deyim ki, Qüdrət mənə xəyanət eləyibdir. Ay, niyə eləmirsən? Ay, sən mənim ürəyimi partlatmaq mı istəyirsən? Bir dəfə olası, sən kişi olasın, bəndə evə işgiri gəlmədin. Ay, bu nə zülümdür mənə verirsən? Ay, deyəmirəm. Biraz ağlayım istəyirəm, biraz depressiyaya düşüm. Biraz da, deyəmirəm də. Mən kimlə nə istəyəm, hə? Danışmırım. Ay, dedə eşidirəm də. Ay, niyə susursan? Ay, hamı elə bilir ki, səndə nəsə problem var, Ay, niyə başqa kişilərə oxşamırsan sən? Ay Allah, yanıb tökülürəm. Bax, Qüdrət, özün bilərsən. Mən sənə sözümü dedim. Mənim arvad başıma. Vur bunu. Vay, Dilarə, sən burada nə edirsən? Mən elə həmişə buradayam da. Qonşu, sənə əntiqə xəbərim var. Aha, Ev istəyirsən, yoxsa maşın? o necə olur elə? Oba marketlərdə lotereya keçirilir. Hər 20 manatlıq alış-veriş edən bir şans qazanır. Hədiyyələri də bayaq dedim də. Nə? Bir dənə Toyota Corolla, bir dənə də 2 otaqlı tam təmirli mənzil. Abi bu niyə reklam elə bilər? Reklam sən. Sən bildin, el bildi, oba bildi. Dikkat! Duyduk duymadık demeyin. Sen de daha gel de. Obadan yeni kampanya. 1 Mart 30 April tarihlerinde iri manatlıq alışveriş eden komşumuz bir şans kazanır. Sorry. Eğer bir günde ev veya maşın sahibi olmak istəyirsinizsə, yolunuzu obadan salın. Sizi təbrik edirəm. Siz Toyota Corolla qazandınız. Sizi təbrik edirəm. Siz 2 otaqlı, tam təmirli mənzil qazandınız. Oba komşuları kazandırır. 19 manat 79 qəpik. Bir dənə də saqqızallaq baxaq. 20 manatı keçdi. Təki qonşum qazansın. Bax. Xəbərlərin vaxtı keçdi. Ay, deyən Qüdrətə nə deyim? Hər vaxtınız xeyir. Xəbərlər efirdədir. Alimlərin araşdırmalarına görə söyüş söymək faydalıdır. Araşdırmalar göstərir ki, qeyri-senzuralı ifadələr ağrını daha asan keçirməyə və fiziki dözümlüyü artırmağa kömək edir. Bundan əlavə söyüş informasiya qəbuluna da müsbət təsir edə bilər. Maksimal effekt əldə etmək üçün qeyri-senzuralı sözlərdən düzgün istifadə edin. Ən güclü və emosional yüklü sözü seçin və onu adi səslə 1-3 saniyəlik intervallarla ucadan deyin. Bu, tövsiyə adrenalinizi artırmağa və gücünüzü yüksəltməyə kömək edəcək. Qəliz danışmaqdansa da bir dəfəlik deyin ki, ağzınızı qoyun axırıncı yola, nə gəldi danışın da. Belə alim araşdırması mı olar? İşiniz gücünüz yoxdur ki sizin. Yox bir söyüş ağrı kəsiciymiş. Səsə başın ağrıyır, gəlirsən apteka ki, başım ağrıyır, bir ovuc söz yazın aparım. O da başlayırsan. Sənin görüm
Ay, sənin görüm. Sənin belə Hə. Amma biraz elə bir başımın ağrısı səngidi. Başımda yüngül ağrı var idi. Elə bir bəlkə də bu psixolojidir, adam beyninə yeridir. Ay, belə biabırçılıq mı olar? Bunlar nə danışırlar? Ay, bunu araşdıran alimi də, belə psixoloqunu da, belə filosofunu da. Təzə çıxdı bu da. Hələ utanmaz. Belə şeyləri xəbərlərə də çıxardıblar. Cəmaatı belə pozurlar da. Gah vaksin vurdurdular, olanımız, qalanımız, bir ki ağlımız çıxdı getdi. Yaddaş qalmayıb ki. Gah cip yerləşdirdilər bizə ki, bizi izləsinlər. Görsünlər hara gedirik, hardan gəlirik, nə danışırıq. Biri var, yüngül, söyüş ola. Nə bilmir, ay baş xarab, ay səy, ay gic. Yenə belə olsa deyə bilərsən də. Bir də var ki, yox, əməlli, gözü yumulu, ağzatçılı döşəyirsən. Elə şey olar, cəmaat pozurlar. Biz gərək belə oyunlara getməyək. Məncə də onlar nə qədər desə ki, söyüş, söyün, dərmandır, biz gərək bir o qədər mədəni olaq. Görsünlər ki, bu bizə belə şeylər keçməz. Heç vaxt keçməz. Biz mədəni cahamatıq. Putin Ukrayna ilə bağlı yeni şərt irəli sürdü. Bloomberg xəbər verir ki, Rusiya prezidenti Vladimir Putin Ukrayna ilə bağlı yeni şərt irəli sürüb. O, sülh sazişi imzalandıqdan sonra sülhməramlı kontingent üçün ölkələri şəxsən seçmək hüququnda israr edir. Kreml Çin və neytral dövlətlərdən olan sülhməramları qəbul etməyə hazırdır. Lakin Avropa ölkələrinin iştirakına qarşı çıxır. Ona da Putin deyərləri. Əlbəttə Avropanı qoymayacaq. Ona Avropa lazımdır. Gəlsinlər burnunun ucunda əli silahlı dursunlar. Bu Rusiyaya təhlükədir axı. Qardaş, bu Putini yıxanmadılar da. Nə qədər embargo qoyuldu, nə qədər Avropa, dünya bankları sanksiya qoydular. Amma dəxli yoxdur. Biznesmenləri nə qədər pul itirdi. Hər tərəfdən bağladılar. Amma yenə də xeyri olmadı. Putin 10 il sonranı hesablayıb, deyib ki, özümüzə bəhs eləyirik. Mənə Avropa, Amerika lazım deyil. Elə də oldu. Halaldır valla. Bir kəlmə demək olmaz. Dimdik durub da hamının işinə qarışır. Amma heç kim onun işinə qarışanmır. Çözüb də, hamını çözüb. Kim hara qədərdir, hamısını bilir. Amma nə olur olsun, tək ki, sülh olsun. Cəmaatın balası qırılmasın. Ay Putin, ay Putin. Roma papası Fransiskinin vəziyyəti bir qədər yaxşılaşıb. 14 fevraldan etibarən xəstəxanada pnevmoniyadan müalicə olunan Roma papasının səhhəti bir qədər stabilləşib. Papanın vəziyyəti stabildir. Bu da müalicənin müsbət nəticə verdiyini göstərir. Kiçik bir yaxşılaşma müşahidə olunur. Lakin buna baxmayaraq həkimlər ehtiyatlı qalaraq təmkinli proqnoz verməyə davam edirlər, deyə məlumatlarda bildirilib. Qoy yaxşılaşsın. Vallahi yaxşılaşsın. Heç kim xəstələnməsin. Bütün xəstələr sağalsın, ilahi amin. Adamın öz papası xəstələnəndə nə hallara düşür. O ki, qala o boyda Romanın papası. Vallahi gör nə qədər adam həyəcan içindədir. Dəhşətdir. Toyda yeyəmədim, dedim bir qıça qoyun mənə. Amma dadlıdır. Allah bütün papaları qorusun. Roma papası onun içində. Bizə nə var ki? Oturmuşuq evdə. Bir dənə bu qüdrətin balaları ilə bacaranmıram. Cəmaat o boyda işlər görür. Onu həll elə, bunu həll elə, onu razı sal, bunu razı sal, onu işə düzəlt, bunu işə götür, bunu işdən götür. Biri küsür, biri inciyir, biri marşını artırmaq istəyir, bu force eləyir. Ora pul ayır, bura pul ayır, belə şey mi olur? Sonradakı üstlərində dur ki, bunlar apar pulu yeməsinlər. Zülüm deyə, zülüm. Onun dərdinə qulaq as, bunun problemini dinlə. Adam xəstələnər də, yazıq ki, hələ o cür qalıb böyük bir şeydir. Bu vəzifə də çətin şeydir. Gərək ürəyi yumşaq olmayasan, yoxsa dağıdıb tökərlər. Deyirəm, orada belədir, Roma papası seçildisə,
ömürlük seçilir. Putinə bax, Putin vəzifəsi dövründə 3 dənə papa yola salıb. Möhkəm adamdır da, möhkəm adamdır. Deyirəm, görəsən, məni də böyük vəzifəyə yaxşı bir yerə qoysalar, bacararam mı? Niyə bacarmıram? Niyə? İli qəşək də bacararam ki. Vallahi da başıman dikərlər. Məhəbbət xanım, bura qol çək. Mən də gətirin, çəkirəm. Məhəbbət xanım, sizlə görüşmək istəyən var. Gəlsinlər görüşək. İli qəşək. Filan kəs 3 ay maaşın qabaqcadan istəyir Məhəbbət xanım. Qələt edir, başında daşa döyür. Bəs mən Məhəbbətin qohumuyam, yaxşı eləyirəm. Qələt edirsən, başında daşa döyürsən. 3 ay qabaqcadan istəyir. Məhəbbətin qohumuymuş. Ol da. Nə olar ki, qohum olanda, sən nabarı o nümunə olmalısan, hamiyə. Hamı sənə baxıb ibrət götürməlidir. Məhəbbətin qohumuyam. Ya tərsəbləşdirməyim. İti qovan kimi qovaram, o qohumu işdən. Ay, qohumdan adama xeyir deyər. Adam qohumla bir yerdə işləyər. Baş ağrısından başqa bir şey deyil, vallahi da. Ay. Oba, canım oba, qənaətin məkanı oba. Nələr aldım. Final günə baxan yağı. Aldım belə qəşəkcənə aləmşah düyüsü. Aldım belə qəşəng hər gün kərə yağı. Sonra beta çayı. Bir dənə də damaşni mayonez. Bunların hamısını aldım. Ləzzətli. Hamısı ləzzətli. Qəşəng obanın mobil tətbiqindən də keçdim. Qəşəkcənə məni siyahıya aldılar. Bir şans da qazandım. Bu mənim 3-cü şansımdır bu arada. Bazarlığı yadı həmişə obadan eləyirəm. İnşallah ki, o latodromda, lotereyada şansım gətirsə, inşallah ki, gətirər. Bir dənə 2 otaqlı təmirli mənzil udacam. Ya da ki, bir dənə Toyota Corolla olsun da, heç olmasa bir dənə nəsə olsun. İnşallah ki, olar. Olar. Olmaz. Canı sağ olsun obanın. Oba hər şeyi eləyir ki, təki qonşusu qazansın. Qənaətli alış-veriş onsuz da mənə bax belə yox, bilə bəsimdə. Sağ olsun oba, qənaətin məkanı, qonşumuz. Suriya Rusiyadan Əsədi tələb etdi. Rusiya Suriyadakı hərbi bazalarını saxlamaq üçün razılaşma əldə etməyə çalışır. Moskva bununla bağlı Suriyanın yeni hökuməti ilə danışıqlar aparır. Danışıqlar barədə məlumat verən Avropalı və Suriyalı rəsmilər bildiriblər ki, Rusiya tərəfi Əsədin Suriyanın yeni hakimiyyət orqanlarına ekstradisiya tələbini müzakirə etməkdən imtina edib. Vietnamski simişqadır. Görək bunların dadı nətərdir. Heç orada çıtlamağa vaxtı vurmadı. Deyən görüm, sən alın. Bilirdim, bizim simişqalara çatmaz. Elə şirindir. Deyir, imtina edib. İmtina edilər də. Ticarətdə deyir ki, siyasətdə də alınan mallar geri qaytarılmır. Hara qaytarsın? Güclə, bəla ilə qaçıb gəlib Rusiyaya. Hələ heç bəlkə də Rusiyada da deyil, ha. Allah bilir hardadır. Yerini heç kim deməz axı. Kim deyər ki? Bu siyasət gizlənpaç oyunu deyə. Hələ biz uşaq olanda, gizlənpaç oynayanda, kimsə bizim yerimizi qaçıb deyəndə o adamla bir il danışmırdıq ki, sən gizlənpaçda qaçdın mənim yerimi dedin. Bə, qaldı ki, Əsədin yerini kimsə deyə. Özü kim? Kim? Rusiya. İndi Əsəd qalar. Allah bilir, indiyə Polad Ələmdar kimi üzünün yadını dəyişib. Əlini qolunu sallayıb gəzir Rusiyada bu başa, o başa.
İndi üz dəyişməyə nə var ki? Camaat bədənində harasını istəyir, orasında dəyişir. O ki qala üz. İndi gəl tanı da adını da dəyişəcək, qoyacaq İvan Vasilyeviç. Biraz da rus dilini öyrənəcək. Papa, mama, ne vaše dela, idi Gülay. Vəssalam. Kim tutar Əsədə? Əssalam şu tamam. Əsədə unudur ne? Əsəd yoxdur. Rusiya, tarix bu aldığın geri verməyib. Heç vaxt, verməz. Heç vaxt. De qaqaş, de görüm nə xəbərin var. ABŞ-ın Səhiyyə Nazirliyi ölkə administrasiyasının elan etdiyi kütləvi ixtisarlar fonunda bütün əməkdaşları işdən çıxmağı təklif edib. Bu barədə CBS telekanalı mənbələrinə istinadən məlumat yayılıb. ABŞ-ın Səhiyyə Nazirliyi bütün əməkdaşlarına $25.000 ödənilməsi müqabilində könüllü istefa vermə ehtimalı barədə məlumatlandırılıb. Reportajda deyilir. Kanalın məlumatına görə bu təşəbbüs ABŞ prezidenti Donald Trumpın administrasiyası tərəfindən həyata keçirilən dövlət qulluqçularının sayını kütləvi şəkildə ixtisar etmək kampaniyasının bir hissəsidir. İşdən çıxarılma martın 14-nə qədər etibarlıdır. Nazirlikdə ümumilikdə 80.000-dən çox işçi işləyir. Ben bu nətər olacaq? Özdə Səhiyyə Nazirliyi. Bütün həkimlər işsiz qalacaq. Ya nətər? Həkimi də mi işsizmi qoyarlar? Xəstələr xəstəxanada başsızmı qalsınlar? Özlərini müalicə eləyəcəklər. Nə bilim valla, bu suallara kim cavab verəcək? Ay məhəbbət, bu nə qərardır? Yoxsa həkimlər Səhiyyə Nazirliyinə tabe deyirlər bizdəki kimi? Nə bilim, baş açmadım mən. Bunlar nə məqsədlə eləsinlər ki? Pullu adamlar xəstələndə bizdə Amerikaya qaçırdılar. İndi hara qaçacaqlar? Heç nə, məcburdular, burada müalicə alsınlar. Həkim işdən çıxsa, bəs gəlib harada işləyəcək? $25.000 tutaq ki, bir ilə yedilər. Üstündən də suyun içdilər. Okey, bəs sonra həkim getsin, bu yazıq həkim, ayıq sürücümü işləsin piyanskalarla. Nə bilim, kuryermi işləsin, ya taksi. Nə bilim valla. Onsuz da taksi şoferləri həmişə deyirlər ki, mənim işim, gücüm var idi. Filan qədər maaş alırdım, 2 institut qutarmışam. İndi taksidə işləyir də, ona görə daim işləyirəm. Nə bilim valla, dayının yoxsa vaxtları olub. Filan qədər maaşsa da alırdım. Nə bilim valla, qurban olaram özümüzə. Bizdə ömründə həkimi işdən çıxartmazlar. Bir həkimdir, bir müəllimdir. Bunlar hamısı dövlətə lazımlı adamlardır. Amma mən də deyirdim ki, uşaq böyüyər, həkim olar, gedər Amerikada oxuyar. Lazım deyil. Qoy burada əli, ayağı təmiz müğənni olsun. Geçsin müğənniliyin, eləsin, axşam gəlsin evinə, pulla yadla. Toylardır ki, həmişə var. İndi nə qədər də pis oxusa, Əl-İkramdan pis oxumayacaq ki. Deyil. Çində 2026-cı ildə uçan avtomobillərin kütləvi istehsalına başlanılacaq. Report Sinhua agentliyinə istinadən xəbər verir ki, bu barədə Expansion Motors şirkətinin idarə heyətinin sədri, Çin Xalq Nümayəndələri Yığıncağının 14-cü çağırış deputatı He Xiaopen məlumat yayıb. Kütləvi istehsal 2026-cı ildə başlanılacaq. O bildirib, hər il 10.000 ədəd belə qurğunun istehsalı planlaşdırılır. LAK 12 və 17 noyabr tarixlərində təqdim ediləcək və ilk uçuşunu həyata keçirəcək. Deyirəm, yarə, bu Çin ürək nə istəyir eləyir də. Yox da nə ki yatıb görə bilirik, o onu eləyir, vallah da. Hamısını istehsal eləyir. Uçan maşın olar. Olar. Nə olmur ki? Yəqin qiyməti də dodaq uçduran qiymət olar. Amma əl olaram. Profka yox, bir şey yox. Sür hara istəyirsən də. Sür hara istəyirsən, vallah. O günlərdə bir yerdə çıxdı qabağıma, deyir, bu samalyotda bir yaşlı qadın üzü-üzə girib ayaq yoluna, çıxanda pilotu çağırıb ki, bir dəqiqə yaxınıma gəl, buraya gəl. Tualetə niyə pəncərəsi açıqdır? Pilot deyib ki, bağışlayın, əgər 10.000 metr yerdən yuxarıda kimsə oradan sizdə tualetə baxa bilirsə, mən o adama ancaq ayaqüstü alqışlaya bilərəm. İndi belə
uçan maşınlar yadıma gördüm, o yadıma düşdü. Hə. Yaxşıdır, sır hara istəyirsən də. Gəl krışada parkovka ilə gir evə. Qay tutmur, bir şey eləmir. Amma yox, baxma da, uçan maşınlar olan yerdə yəqin ki, uçan qayələr də olacaq. Bizə gəlsə elə birinci uçan maşın qayələrdə olacaq, valla. Uşaq deyilik ki, bizim elə bəxtimiz var ki, göydə də probka olacaq. Mən sizə bir söz deyirəm, valla. Bizdə kimdə birinci olsa deyəcəklər filan kəsin uçan maşını var. 15 dəqiqə rayondasan, təsəvvür etsən, çıxdın 15 dəqiqə İmişli'dəsən, 22 dəqiqəyə Şəmkirdəsən. Əla söhbətdir. Svetofor yox, bir şey yox, uça bildikcə, radar yox, bir şey yox. Amma ola bilər ki, o vaxtda qoysunlar. Nə bilim, bizdə taksilərdə belə olsa deyəcəklər ki, çatmışam, amma tapa bilmirəm sizi. Özünüz qalxın göyə. Vallahi, bu Çin, bugün sabah uçan adamlar da istehsal eləyəcək. Mən ölü, siz sağ, görərsiniz. Kimin yerdə nə işi var? Vallahi, bax, mən sizə söz deyirəm. Uç ki, uçasan. Kim hara gəldi, qonacaq. Heç qonmağa yer olmayacaq. Mən deyirəm, xoşuma gəlməyə, çıxdıyıram. Muşkulatdır. De. İrandan gətirilən böyük miqdarda narkotik Azərbaycan sərhədində ələ keçirildi. Azərbaycan Dövlət Sərhəd Xidməti İrandan ölkəyə iri həcmdə narkotik maddələrin qaçaqmalçılıq yolu ilə gətirilməsinin qarşısını alıb. Narkotiklərin qaçaqmalçılığı və qanunsuz dövriyyəsi ilə mübarizə çərçivəsində aparılan operativ tədbirlər nəticəsində 5 mart saat 20:55-də Göytəpə sərhəd dəstəsinin ərazisində 42 kq 950 qram narkotik vasitə, 39 kq 650 qram marixuana, 3 kq 300 qram opium və 100 ədəd metadon həbi ələ keçirilib. Faktla bağlı operativ istintaq tədbirləri davam etdirilir. Salfitka yadımız gedə. Orada salfitkanı gətirin. Ay sağ ol. Ay sağ ol. Yenə bu işə yarayır. 42 kilograma baxayım. Bu kartoşkadır, soğandır. Bu 42 kilonu nətər keçirmək istəyirmiş görəsən. Şokdayım. Nə fikirləşiblər? Bu qəpik deyil, cibinə atıb keçirdəsən orada. Hələ qəpiyi belə keçirtmək olmur. Valla tüt eynir. Hətta o günlər hara gedirdi. Hara gedir deyəndə ki, bir də Moskvaya getmişəm, bir də Vyetnam'a da. Arvadlar keçdi, heç zad olmadım. Mən keçəndə bir də baxım ki, tüt eləyir. Bir də baxam ki, yufqanın cibində nəsə biri ilə. O gün zdavçı vermişlər 5 qəpik. Qalıb cibimdə. Deyirəm də. Çıxartdılar cibimdən, qoydular qırağa. Güya ki, mən buradan sərvət aparırmışam. Deyirəm ki, cəmaatım belə zəhərliyirlər də. Belə zəhərliyirlər. Əvvəllə belə şeylər yox idi. Ömrümdə olmazsa. Hardan çoxaldım, hardan. Kim elədi? Yazıq gənclər, vallahi da. Bunu o sərhəddən keçirmək istəyənlər bilmirlər ki, bizdə o sərhəddən quş da keçəmir. Mənə maraqlıdır ki, bunu gətirəm. Tutulanda nə deyir? Valla İrandan verdilər. Dedilər ki, Bakıya çatanda bu meşoğu çatdırarsan, qabağına çıxıb götürəcəklər. İlişi olur. Valla mən elə bildim ki, əslində bu kartoşkadır. Nə deyir bunlar? Bizi nə yerinə qoyublar? Çox maraqlıdır. Nə bəhanə uydururlar da. Deyirlər ki, elə bildim kəkotudur, yoxsa nanə cövhərdir. Cəmaat çörək ilə bir qulağın dibinə yeyir. Bu çox maraqlıdır. Bu
telefondur ki, Türkiyədə zətdə aeroportda deyirlər, zəhmət olmasa bunu Bakıya çatdıra bilərsiniz, qabağınıza çıxıb götürəcəklər. Vəbşə heç gərək telefon da götürməyəsən. Nə bilirsən ki, onun içində nə var? Mən gələndə mənə yaxınlaşdırılır. Dedim, işinlə, gücünlə ola. Mən burada kuryer işləyirəm. Mənə qədər kim aparıb gətirirdi? Soğuz da antika çıxıb ya. İştahlı yeyirəm. Çoxu da deyir ki, yaman yeyirsən. Sənlə tox adam oturanda da təzədən ancaq nə varım? İştahlı qadınam. Nə qalmalıyam? Kök hərəsi olsam da. Nə bir ona? Zamanə pisdir, zamanə. Gərək ehtiyatlı olasan, çox ehtiyatlısan. Özdə 42 kiloya. Nə dərdə pulu gedib evə yedizdirirlər. Bu elə bir kartuşka satıb pulunu aparır, evdəki uşaqlarına yedizdirir. Bizdən. Deyirəm ki, sərhəddən ilan keçəndə belə saxlayırlar ki, sənədi göstər, hardan gəlib, hara gedirsən. Zəhərini qız görə neçə qramdır. İlana deyirlər ki, kameraya bax, sifətini salaq yaddaşa. Və görək, bəlkə axtarışdasan, bəlkə də kimisə nə vaxtsa burada çalıb qaçmısan. Bura bizim sərhəddir, ağrımız başqa yerə getməsin. Deyirəm, bax, qaynanan çox istəyir, ay Qüdrət. Qaynanan, yeməyin silə gəl. Bildim də arsan, sən də gəl yedə. Gəl yedə. Pastayan yeməyimin üstünə gəlir. Qaynana söylür də bunun dərdindən. Ay, bir söz de də. Ay, Qüdrət. Ay, hamı... Bir dəqiqə. Ay, ne diyeceğim bir dakika. Ay Qüdrət. Ay, hamı elə bilir ki, səndə nəsə problem var. Çində 2026-cı ildə uçan avtomobillərin kütləvi istehsalına başlanılacaq. Yəni bu çıxan kimi rahat bir 500 dənəsi Bakıya gələcəkdir. Yəni mən bunu dəqiq bilirəm.